Bakıda növbəti aşkarladığımız aptek Abşeron rayonu Sultəpə dairəsi adlanan ərazidə yerləşir. Apteka yaxınlaşdıqda qəribə mənzərəni şahid olduq. Bura aptekdən çox bazara bənzirdi. Apteka çoxlu şəkildə gənclər daxil olur, oradan özlərinə lazım olan preparatı əldə edib çıxırdılar. Əməkdaşımız adı çəkilən apteka daxil oldu, heç bir resept tələb olunmadan qadağan olunmuş tramadol adlı preparatı satış qiymətindən baha, bir blisteri 5 azeynə alıb çıxdı. Əməkdaşımızın ardınca apteka daxil olub, aptekin sahibindən bu barədə açıqlama istəsək də... Yenə də tramadol adlı preparatı, reseptsiz vətəndaş. Xahiş edirəm, bir dənə bura yaxınlaşardınız. Zəhmət olmasa bir dənə yaxınlaşardınız, bura mövqeyinizi bildirərdiniz. Yaxud da buranın sahibi kimdirsə, aptekin məlumat verərdilər bizə. Bilirsiniz ki, son zamanlar Daxili İşlər Nazirliyi də, Səhiyyə Nazirliyi də bu preparatların reseptsiz satışına qadağa qoyub. Amma buradan gördük ki, gənclər alıb gedir. Biz indi alan gəncdən gördüyük reseptsiz bir listini 5 manata tramadol adlı preparatı aldı, çıxdı. Baxın, deyək kamerada. Görünür, amma bizə cavab verən yoxdur. Həmişəki kimi yeni aptekdə satıcılar gizləndilər. Buranın sahibi üzə çıxmadı. Satıcılar isə həmişəki kimi hərəsi bir tərəfə qaçıb pərən-pərən oldular. Bizimlə gizlənpaç oyununa başlayan satıcılar kameralarımızdan yayına bilmədilər. Maraqlıdır, gəncləri məhv edərək dərman satmaqdan utanmayanlar nədənsə kameralardan və bizdən güya utanıb gizlənirdilər. Onu da qeyd edim ki, Prezidentin son qərarına əsasən apteklərin hamısında kameralar olmalı və bütün dərmanların satışına nəzarət olunmalıdır. Kameralar var, amma bu qara bazarın alverini görəsən kameraları nəzarət edənlər görmürmü? İnanmıram görməsinlər. Görünür, psixotrop dərmanların qanunsuz satışı onlara da sərf edir. Nə vaxta qədər bu tip apteklər gəncləri məhv edəcək? Şəhərin bir tərəfində aşkarlanıb bağlanan aptek digər tərəfdə yenidən açılır. Bir sözlə, toplananların yeri dəyişir, amma cəm dəyişmir. Görəsən, Səhiyyə Nazirliyi və Daxili İşlər Nazirliyi hara baxır? Necə olur, mitingə gedən bir vətəndaşın ünvanını, telefonunu dərhal tapan polislər bu tip apteklər tapıb aşkar edə bilmir? Görəsən, bütün bunlara nə vaxt son qoyulacaq?